Siyasi partiya liderleri de koronavirüse karşı peyvend olunublar. İki gün ərzində həyata keçiriləcək prosesin ilk günündə Azərbaycan Xalq Partiyasının Azərbaycan Milli İstiqlal, Azad Demokratlar, Milli Həmrəylik, Müstəqil Xalq, Milli Vəhdət və Azərbaycan naminə alyans partiyalarının sədrləri koronavirüs əleyhinə peyvend olunublar. Partiya sədrləri özlərini yaxşı hiss etdiklərini bildirib və sağlamlıq naminə hər kəsi COVID-19-a qarşı peyvend olunmağa çağırıb. İştirak eləməyi özümüzə borc bildik ki, insanları həm təbliğ eləyək, həm də bu prosesin gedişində özümüzdə iştirak eləyək. 7 siyasi partiyanın sədri və 22 partiya nümayəndəsi bugün COVID-19 əleyhinə vaksinasiya olundu. Özünü yaxşı hiss edən, ixtisasca həkim olan Azad Demokratlar Partiyasının sədri Sülhəddin Əkbər deyir ki, ölkəmizdə tətbiq edilən vaksin ən təhlükəsizidir. Ölkəmizə gətirilən vaksin inaktiv vaksindir, yəni daha təhlükəsiz vaksindir. Ənənəvi üsulla hazırlanmış bir vaksindir. Bunun üstün tərəfi əsasən təhlükəsiz olmasıdır. Bir də saxlanması üçün xüsusi şərtlər tələb olunmur. O birlərlə müqayisədə saxlanması, daşınması daha asandır. Müsbət qiymətləndirirəm keçirilən bu kampaniyanı. Partiya rəhbərləri vurğuladılar ki, bugün dövlətin qayğısı nəticəsində əhali pulsuz peyvənd olunur. Azərbaycan Qafqazda koronavirus əleyhinə peyvənd alan ilk ölkədir. İndi insanların üzərinə düşən bir-birinin sağlamlığını qorumaq üçün peyvənd olunmaq, bu prosesdən yayınmamaqdır. Yazılırsan poliklinikaya, qeydiyyata düşürsən, sonra da gedib vaksinasiya olunursan, sonra da növbəti dəfə 28 gündən sonra. Mən fikirləşirəm ki, hər kəs üçün bu çox lazımdır. Bax, gördüyünüz kimi mənə də heç nə olmayıb, bu saat iynəni vurublar, durub gəlmişim, sizi ilə danışıram. Mən öz partiyadaşlarımla birlikdə, könüllü surətdə gəlib burada öz vaksin iğnələrimizi vurdururuq. Əziz cəmaat, əziz xalqımız, əziz Azərbaycan xalqı, mən sizdən xahiş edirəm, hamınız bir nəfər kimi vaksinin iğnələrini vurdurun, vaksinin ona görə ki, bu pandemiyanın qarşısını alır. COVID-19 infeksiyasına qarşı vaksin seçimində inaktivləşdirilmiş vaksin platformasına üstünlük verilməsinin əsas səbəbi təhlükəsiz olmasıdır. Bu, ən qədim metoddur və indiyədək bir çox belə vaksini qardaş Türkiyədə öz təcrübəsində istifadə edib. Sinovac şirkətinin vaksininin effektivliyi 90-95%-dən yuxarıdır və cəmi 2,5% könüllüdə yüngül baş ağrısı və yüngül yorğunluq hissi olunub. Bu isə vaksinin kifayət qədər təhlükəsiz olduğunu göstərir. Ülviyə Zülfüqar, Tural Qasımov, ATV Xəbər.